Əziz ABŞ Azərbaycan Məzunlar Birliyinin üzvləri, mən Nərmin İbrahimova, 2020-2022-ci illər üzrə EYE təşkilatının keçirdiyi idarə heyətində təmsil olunmaq uğrunda keçirilən seçki kampaniyasında iştirak edirəm. Mən 2017-ci ildə Vaşinqton Universitetində magistr pilləsinə yerlənmişəm və hal-hazırda Azərbaycan Dövlət İqtisad Universitetində həm müəllim kimi fəaliyyət göstərməkdəyim və eyni zamanda universitetin xarici partnerluqlar vasitəsilə administrativ və akademik mühitinin təkmilləşdirilməsi istiqamətində öz tövbəmi verməkdəyim. Növbəti 2 ildə EYE təşkilatı vasitəsilə həyata keçirmək istədiyim layihələrdən biri region gənclərinin və eləcə də məcburi köçkün gənclərinin ABŞ-da təhsil imkanları barədə məlumatlılığının artırılmasıdır. Bu, şəxsi təcrübədən yaranan bir layihədir. Mən məcburi köçkün düşərgəsində böyümüşəm və bizim qarşılaşdığımız əsas problemlərdən biri məlumata çıxış məhdudiyyəti olmuşdur. Hesab edirəm ki, bu boşluğu aradan qaldırmağın artıq vaxtıdır. Digər həyata keçirmək istədiyim layihə isə illik ABŞ-Azərbaycan Məzunlar Forumunun həyata keçirilməsidir. Forumun əsas məqsədi məzunları ildə bir dəfə fiziki platformada bir araya gətirmək və onları əldə etdikləri nailiyyətə görə mükafatlandırmaqdır. Hesab edirəm ki, bu EYE təşkilatının Məzunlar Birliyi olaraq necə güclü bir təşkilat olduğunun göstərən bir layihə olacaqdır. Hörmətli EYE üzvləri, mən sizin hər birinizi idarə heyətinə keçirilən seçkilərdə aktiv olmağa dəvət edirəm. Mən Graduate Programs adlı kateqoriyada seçkiyə qatılmışam və sizlərin hər birinizi həmin kateqoriya üzrə mənə dəstək olmağa çağırıram.